Evlatları Suriye, Türkiye ve Misir'e gidip geri dönerken hapsolunan valideynler prezident aparatının karşısında etiraz aksiyası geçiriblər. Onların sözlerine göre evlatlarına Cinayet Məcəlləsinin 214-cü, yəni terrorçuluk maddesiyle cinayet işi açılıb. Bəzilərinin evlatları 6 il, bəzilərinin isə 8 ildən çox Türkiye hapistədir. Vətəndaşlar onu da qeyd edir ki, evlatlarının terror qruplaşmasında iştirakı və döyüşməsi barədə sübut yoxdur. Təfərrüatlar video reportajda. Mən Mərdanova xanım, Xeyrulla qızı. Mərdanov Marifin anasıyam. Mənim uşağımı alladıb, aparıblar. İş adıyla, nə bilim, nə adıyla bilmirəm. Hara aparıblar? Suriye aparıblar. Ama Suriye'de olmayıb. Türkiye'nin sərhədində olub mənim oğlum. Bir aydan sonra da qayıdıb gəlib. Mən indi prezidentimlə xahiş eləyirəm. Nə bilim, özləri nə tər deyirsə, o cürə. Tələb eləyirəm ki, mənim uşağıma çox iş verib. 14 il iş verib mənim uşağıma. 8 ildir içərdədir. Düz 8 ildir. Yarı surak deyirdilər, 1 ildə ondan artıq yatıb. Ona görə mənim uşağımın günahı yoxdur. Bir səhv eləyib, allanıb. Səhv odur, allanıb. İndi ona görə də ki, mənim uşağım özü deyir ki, ana, bizi prezidentdən başqa, Mehriban xanımdan başqa, heç kəs bizi buraxmayacaq. Ancaq bizi buraxsa, onlar ikisi buraxacaq. Belə də ki, bizim uşaqlarımız allanıb da, indi 14 il niyə verirsən, adam öldürənlərə 10 il verirsən, 12 il verirsən. Amma bunlar bir səfə görə Azərbaycanda bir dənə qarışqanı tapdamıyor mənim oğlum. Erməniyə humanisti gelirsən, qız gəlinlərimizin başını oynatıb, körpə uşaqlarımızı turbaya yığıb, ağzın suvar kalıyıb. Nə bilim, nə olmazın oyunların getirib. Bütün cavan-cavan oğlanlarımızı şəhid elədi, gözünüzün qabağında. Bütün Azərbaycanın, elin, ölkənin qabağında. Məyə bizim uşaqlarımız, amma bir səfə görə 14 il iş verirsən. Cavanlıqlar, 24 yaşı vardı mənim oğlumun tutulanda. İndi 32 olsun. Mən oğlum tutulandan müra her yere məktub yazmışam, her yere gedmişəm. 3 ildir, 4 il pandemiyadan irəli də prezident aparatına gəlmişəm. Baş prokurorluğa gedmişük. Orada nə bilim, Ali Məhkəmiyə, MT-nə her yere məktub da yazmışıq. Her yere də gedmişük. Ancaq deyirlər ki, prezidentdən başqa bu işi baxan yoxdur bu işə. Dili hara verir ona? Onda o erməni nədir bəs onda? Tut, 14 il verir. 14 il verir, 8 il. 8 ilin içindədir. Eyni vaxtdadır da sizin şahı. Eyni vaxtda. Eyni bir yerdə mi getirir? Bir yerdə getməyiblər, bunlar tək tək yığıb bir yerə başlayıblar ki, göy ki terror qrupudur. Allah yerdən mahmud olur, lənət eləsin, min lənət eləsin. Haram xoş olsun, qazandıqları zəhər olsun. Eldar Mahmudovun dövründə oldu. İndi hara gedirik deyə prezidentə müraciət edin, prezidentə müraciət edin. Prezidentə də müraciət edirik, cavab gəlmir. Niyə? Biz də bu şey, dövlətin vətəndaşıyıq da. Biz Azərbaycanlıyıq da. Niyə cavab verilmir? Bəs biz niyə gəlib səs verib prezidenti seçmişik? Biz səs verdiyimiz kimi də səsimizə səs versin. Niyə səsimizə səs vermir? Mən Aciyeva... Aziyev Orxanın valideyniyim. Ad familiyamızı deyin. Aziyeva Gülçöhrə. Yəni mən o uşağımı, yəni uşağım burada getməmişdən qabaq deyirdi ki, gedirəm. Bəs deyirlər ki, Suriyada nə bilim, dərmanlar pulsuzdur, yaşayış pulsuzdur, İslam ölkəsidir. Mən gedirəm ora. Mən getmişəm Eldar Mahmudovun vaxtında. Müraciət eləmişəm ki, mənim uşağım bu fikirdədir. Getmək xahiş edirəm, ona stop qoyun. Getməsin. Mənə dedilər ki, müstəqil adamdır. Hara istəyir, gedir. Mənim uşağım Türkiyəyə keçəndə, gedəndə, yəni normal pasportla gedib, gedib ora, oradan qayıdandan sonra mən, yəni nə vasitə ilə getmişəm, yalvarmışam, çox MT-ndə ki, bəs mənim uşağım qayıtsın, imkan eləyin. Dedilər ki, gətirmə gidən. Gətirsək, biz onu 15 il, 20 il, 25 il verəcəyik. Dedim, bəs əgər mənim uşağım müstəqildirsə, siz demişsiniz ki, mən sizə xahiş eləmişdim. Yəni, bu uşaq fikri var getməyə. Arvadının gözünü müalicə eləməyə, arvadı kördür. Yəni, xəstə adam əlildir. Yəni, gedir müalicə eləmək, göy oradan yaxşı eləyirdilər operasiyanı. Əgər mənim uşağım, yəni mən sizə demişəm ki, müstəqildir, siz dediniz ki, müstəqildir. Oradan qayıdandan sonra siz niyə tutmuşsunuz onu? Müstəqil adamdır da qayıdıb. Üstəlik də tez müddətlə qayıdıb. Niyə tutmuşsunuz? Əgər siz o vaxtı tutsaydınız, mən sizə müraciət eləyəndə verərdiniz ona ki, papıtka kimi, yəni cəhd eləmək
kimi ilerdiniz, 2 il verirdiniz. Niye siz indi ona 10 il vermişsiniz? 6 ili oturup prezident aparat kalmayıp, MTN kalmayıp, prokuratura kalmayıp, deputatlar kalmayıp, ne bileyim Daxili İşler Nazirliği kalmayıp, hamısına kapı gedirik. Biz bu analar hamısı ayrı ayrı uşaqlar tutulublar. Ama yani bunu eləyiblər ki, benim uşağımı ben özüm gedmişim, getizdirmişim. Türkiye gelip oradan getizdirmişim, demişim benim balam prezident deyip ki, yani güzel gideceğim. Kim özü kaydır, güzel gideceğim. Televizorda da prezident özü danışıb. Ailesinden gitmişti. Ailesinden gitmişti. Yani bir yoldaşıyla, yoldaşı kör idi. Uşaqları yok idi orada. Şimdi hal-hazırda iki körpə uşaqları var. Susuyuz. Samaliyotla, ədəbərkanla göndərirsiniz evlərinə. Ama bizim uşaqlarımız bak bu zulmü çəkir. Gördünüz də 44 il deyirsiniz o 44 ilin bu müharibəsində uşaqlar canlarını qoydular. Ayaqlarını qoydular. Utanmırsınız onların ayaqlarına baxırsınız. Bak bu artırırsınız gündə bütün günü şeyləri artırırlar. Çörək pulu qalxdı, filan pulu qalxdı, behman pulu qalxdı. Bir baxın da onların gələcəyi, onlar necə dolansınlar? Hamısı neyse bu hökumətimiz baxsın belə şeylərə. Zülüm çəkir bizim balalarımız. Onların mənim nəvəm, iki dənə nəvəm var. Dolana bilmir. Nə günahı var? Qoy günahını da ara axtar, qoy günahını. Mən də tələb eləyirəm. Oğlumu tələb eləyir. Hanım, belə olmaz axı. Onun sübutu günahsız olduğunu siz təsdiq eləyən sənədi təqdim elədiniz mi? Bax, müstəntiq özünün gözünə soxdu belə. Onun müdafiəsi deyirsiniz, nə deyirsiniz? Vəkili də. Vəkili belə bütün hamısını çözələdi, tökdü qabağına. Allah haqqı mən orada olmuşam. Hakimlə dik-dik belə durdu üzünə ki, bax bu yani bu uşağın günahını varsa onu siz tutun. O mən dedim 13 il verməyin, 20 il verin. Amma siz axı bu bir dənə sübuta getirilməmiş cinayət olar mı? Hı? Azərbaycanda olar amma. Azərbaycan çünki bu gündədir. Məmməd Əliyev Qənər. Oğlum Məmməd Əliyev Məmmədşah. Mənim oğlum ticarətlə məşğul idi. Rusiyaya gedirdi, Türkiyəyə gedirdi, hər tərəfə gedirdi. Ancaq Suriyaya getmirdi. Hər tərəfdən məsələn Misirə qədər gedib, yap belə ad nədir, dokumenti də var ki, oğlum gedirdi, oxuyurdu. İndi bu dəfə də yenə də oğlum Misirə bilet alıb, əlində bileti, ailəsi, uşağı. Saat 12-də samolyota minəndə gəlib oğluma deyiblər ki, sənin stopun var. Deyib, bəyən mənim stopum varsa, niyə mənə bileti satıblar? Bileti satmayırdılar, biləydim ki, mən stopum var, getmirəm. İndi mən saat 12-dir. Mən ailəni, uşağı gətirib tökmüşəm bura. Mən indi nə ilə qaydım dala? Pəs ad nədir? Qoyun, çıxım, gedim. Deyib ki, yox, sabah sən gələrsən MT ilə. Deyib, hə, baş üstə. Hə, bu gəldi evə, səhər tezdəndən yenə də durdu, mindi maşına. Durdu, çıxdı, getdi. Əlində də Misirin bileti var. Yoldaşı, uşağı. Hamısı gedir ki, Misirdə oxuyub. Əvvəli gətizdirdi ki, bala, dünya qarışıb, davadır, çıx gəl bu yana. Çıxdı, gəldi. Təzdən dedi ki, yox, ayım ama, oxumaq üçün gecdir. Gedirəm təzdən mən. Yenə də ailəsini uşağını götürdü, yenə də getdi. Hələn bir qızı da elə orada olub, Misirdə olub, anadan orada olub. Əlində də bileti var. Bu səfər getdi. Gəlib MT-nə, MT-nə içəri girən kimi uşaq yoxa çıxıb. O gedən, bu gedən düz bir il. Uşağı MT-ndə saxladılar, onun üstünə döyə-döyə qoydular ki, sən olmasan, ağ vərəq deyir, gətirirdi, deyirdi, bura qol çək. Çəkmürdü, deyir, bizi deyir, salırdılar, deyir, nədir, o aşağı padvala deyir, zülüm eləyirdilər. Hamza Eldar Mahmudovun. Eldar Mahmudovun. Allah onun evin dağıtsın. Onun balaların elə vəziyyətə salsın ki, mənim balal, bizim balalarımız yadından çıxsın. Eləncini ilə Eldar Mahmudov uşaqları döyə-döyə, uşağım tək olub, deyirəm, ailə ilə hamısı Misirə gedirdi oxumağa. Gəldi uşağım, düz bir il yarımdan sonra uşağıma iş verildi 13 il. Biz hələm qeydə tutmuşduq ki, dedi, heç nəyi yoxdur, hər tərəfdən sorğu gəlib ki. Nə qədər, xanım, bir dəqiqə, nə qədərini yatıb hal-hazırda? 8 il. 8 il. Bax, indi nə istəyirsiniz? Prezident aparatına mən prezidentimdən. Tələbiniz nədir? Mehriban xanımdan. Xahiş eləyirəm. Dönə-dönə xahiş eləyirəm ki, necə öz oğluna qiymət verirsə, bizim oğlanlarımıza da eləncəyinə qiymət versin.